Realdasız, artıq ölkə ərazisində yay fəslinin gəldiyi tam şəkildə hiss olunur və dünəndən etibarən ölkə ərazisində anormal istilər hökm sürür. Elə biz də bu səbəbdən Milli Hidrometeorologiya Xidmətinə gəlmişik. Elə hazırda mənim yanımda Milli Hidrometeorologiya Xidmətinin rəisi Umayra Tağıyeva var. Xoş görürük Umayra xanım bir daha. Artıq ölkə ərazisində anormal istilər hökm sürür və bu cür hava şəraitinin əsas səbəbi nədir yaranmasın və bu hava şəraitinin nə qədər müddət davam edəcək? Salam. Artıq dünəndən havanın temperaturu 35 dərəcədən yüksəkdir və bu sahada olan məlumata görə paytaxtda havanın maksimal temperaturu 36-38 dərəcə intervalında dəyişir. Buna səbəb cənub və cənub-şərqdən ölkə ərazisinə qızmar hava kütlələrinin daxil olmasıdır. Eyni zamanda hava şəraitini az qradiyyətli təzyiq sahəsi təyin edir. Buna görə də hava bir qədər durğundur, az hərəkətlidir. Bu da temperaturun yüksəlməsi üçün əlverişli şəraitdir. Aha, bəs bu cür anormal hava şəraitinin qlobal istiləşmə ilə bir bağlılığı var mı? Bu barədə də istərdim fikirlərinizi bölüşəsiz. Bilirsiniz, əlbəttə ki, bağlılığı var və hətta belə bir hadisələrə, yəni anormal isti hava şəraitinin həftənin sonuna dək davam edəcəyi proqnozlaşdırılır və o deməkdir ki, 35 dərəcənin yüksək olan havanın temperaturu 5 gündən artıq davam edəcək və belə bir kompleks atmosfer hadisəsinə dünya təcrübəsində isti hava dalğası deyilir və müqayisə etmək istərdim. Hətta 25-30 il bundan öncə belə bir termin, yəni yox idi təcrübədə. Yeni yaranmış iqlim dəyişmələri fonunda yeni terminlər, yeni anlayışlar yaranır və hal-hazırda Azərbaycanda bu yayın birinci isti hava dalğası müşahidə olunacaq. Yəni anormal isti hava şəraiti, normadan yüksək temperatur göstəriciləri bu həftənin sonuna dək davam edəcək. Eyni zamanda bu müddət ərzində külək də zəif olacaq. Nisbi rütubət bir qədər yüksəkdir. Buna görə də əhaliyə müraciət etmək istərdik ki, belə hava şəraitində, açıq havada olanda çalışsınlar, kölgəli yerlərdə olsunlar. Aha, Umayra xanım, qeyd etdiniz ki, həftə sonuna qədər davam edəcək və ən yüksək temperaturun bəsinə zaman müşahidə olunması gözlənilir. Artıq bugün gündüz saat 12 olan məlumata görə havanın temperaturu Bakı və Abşeron yarımadasında 38 dərəcəyə çatdı. Növbəti günlər ərzində bəzi yerlərdə 40-42 dərəcədək yüksəlməsi proqnozlaşdırılır. Ən pik göstəriciləri biz gözləyirik ayın 24-ü və 25-ində. Respublikanın rayonlarında da havanın temperaturu təbii ki yüksək olacaq və ən yüksək göstəricilər Aran rayonlarında gözlənilir. Burada temperaturun 42-44 dərəcəyədək yüksəlməsi proqnozlaşdırılır. Hətta bu müddət ərzində biz düşünürük ki, rekord göstərici təzələnəcək. Çünki çox illik meteoroloji müşahidələrə görə Bakıda və Abşeron yarımadasında ən yüksək temperatur 2020-ci ildə iyunun 3-də qeydə alınmışdı. O zaman paytaxtda temperatur 40,4 dərəcəyə yüksəlmişdi. Umayra xanım, təbii ki, əgər istilərdən danışırıqsa, çimərlikləri unutmaq olmaz. Bəs çimərliklərdə dəniz suyunun hərarəti nə dərəcədədir və hazır temperatur hansı yerdədir? Hal-hazırda dəniz suyunun temperaturu mülayim istidir. Çünki 25-24 dərəcə çimərliklərdən fərqli olaraq və yaxın günlər ərzində biz gözəl bilirik ki, su daha geç qızır və temperaturun 1-2 dərəcə yüksəlməsi, dəniz suyunun yüksəlməsi proqnozlaşdırılır. 26-27 dərəcəyə dək suyun temperaturu yüksələ bilər. Lakin çimərlikdə olarkən biz bir daha hamı çox gözəl bilir ki, günəşin ən aktiv vaxtı saat 11-dən axşam saat 5-ə qədərdir. Ona görə də əhalini diqqətli olmağa çağırırıq. Anormal istilərdən danışdıq. İstərdim ki, artıq ölkə ərazisində bir müddətdir ki, hökm sürən toz dumanı var. Bu barədə danışaq. Bəs toz dumanı nə səbəbdən yarandı və bu toz dumanı nə qədər müddət daha davam edəcək? Bir neçə gün bundan əvvəl davamlı olaraq cənub-şərq küləyi əsdi və bu transsərhəd çirklənmədir. Tozlu hava şəraiti yaxın günlər ərzində davam edəcək. Çünki qeyd etdiyim kimi axınların istiqaməti cənub-şərqdəndir. Hal-hazırda tozun miqdarı atmosferdə norma göstəricilərindən 1,6-3 dərəcə 3 dəfəyədək artıqdır və tozlu hava şəraitinin bu müddət ərzində davam edəcək.
devam edeceği prognozlaştırılır. Teşekkür ederim. Çok sağ olun etraflı məlumata görə. Qeyd edim ki, müsahibin Milli Hidrometeorologiya Xidmətinə rəisi Umar Atağıyeva idi. Biz onunla ölkə ərazisində hökm sürən hava şəraiti barədə ətraflı müzakirə etdik. Bir daha xatırladım ki, anormal istilər bu həftənin sonuna dək devam edəcək. Mənim çatdıracaqlarım bu qədər. Siz isə ölkədə və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, mütləq şəkildə Real TV-nin efirini izləməkdə qalın.